Selam Koçgöl'e değerli izleyiciler. Arkasında önünde dayandığımız bu yaşayış masivi Başışehir Dermarov rayonu Ferri Rıza Ulu Türk küçe ünvanıdır. Mevmatanlıcı löfe yoktu burada tahta hasara alınmış arazide. Hansı dövlət qurumundan icazə alınmaqla bak burada nə növ tikinti inşa işləri həyata keçirilir. Bizi maraqlandıran suallara biz cavab axtaracağıq. Yaxınlaşaq evdə burada çalışan. Salam qardaş, xoş gördük. Burada çalışırsınız. Nə tikilir burada qardaş? Nə sökülür burada? Bilmiyorum. Niye? Siz işlədən kimdə? Evə müqaviləsi bağlayıblar mı sizin? Yox, mən bu şəxsi işlə, mən gəlmişəm texnikanı götürmək. Təxmin sistemi qalışıb. İş rəhbəri kimdir burada? Bilmiyorum. Hal-hazırda biz söküntünü görürük burada. Qardaş, burada iş rəhbəri kimdir? Nə söküntüdür burada belə? Nə planlaşdırılır? Məlumatlandırıcı löfə yoxdur burada. Biz bilmirik qardaş. Bilmirsiniz? Yox. Onda sizin əvvəl qarası bağlamayıblar. Siz hara əvvəl qarası? Yox, biz elə-belə gəlmişik. Biz dəyəmədimiz yox. Siz metal toplamışsınız. Siz də? İlçaloğlu, tırtıllı ekskavator texnikasını biz burada söküntüyə cəlb olunmasını görürük. Maraqlıdır. Burada fərdi yaşayış evlərinin sökülməsi hansı plan, hansı rəsmiləşmə əsasında həyata keçirilməsini barədə biz məlumatlandırıcı lövhəni görmürük. Nərmanov rayonu icra hakimiyyətinin başçısı Elgün Həbibullayeva biz buradan müraciət ünvanlayırıq. Nə üçün hər hansısa bir aparılan işlərin məlumatlandırıcı lövhəsi əks olunmur. Dövlət Şəhər Salma Arxitektura Komitəsi yanında Bakıçay Mimarlı Şəhər Salma Baş İdarəsinin də biz mövqeyini öyrənmək istəyərdik. Məcburuq ki, buradakı sakinlərdən biz öyrənək nədir burada söküntünün səbəbi, niyə məlumatlandırıcı lövhə vurulmur ki, burada hansı növ işlər görüləcək burada. Mövzunu diqqətdə saxlayırıq. Adı qeyd etdiyimiz dövlət qurumlarının mövqeyi maraqlı olar.